Ölkəmizdə bir gənc yeni musiqi aləti yaradıb, daha doğrusu tarı müəyyən qədər dəyişərək yeni bir musiqi aləti əldə edib. Tara bənziyir, amma fərqli xüsusiyyətləri var. Hər halda maraqlıdır. Baxaq görə yeni yaradılan musiqi alətinin özəlliyi nədən ibarətdir? Bu maraqlı aləti musiqiçi Ramil İskəndarov hazırlayıb. Onun RATAR adlandırdığı yeni musiqi aləti görünüşə görə tara bənzəsə də, bir sıra xüsusiyyətlərinə görə ondan fərqlənir. Tardan fərqli olaraq, yeni aləti özündə 8 səs cəmləşdirir və üzərinə səs gücləndirici qurğuları yerləşdirib. Ramil onu elektron RATAR adlandırır. Bu tar, necə deyirlər, çanaq olaraq, ümumi görünüşü tardır, bəli. Amma çanaq olaraq, bir dənə bu bizim tarımızdır, çanaq olaraq. Ya öz tarımıza baxsaz, kəllə fərqlidir, mexanizm aşıqlar fərqlidir. Hətta qolun enliliyinə kimi bu enli qoldur. Səsindən tutmuş səs salarlarına kimi, pərdələrinə kimi sayı bizim öz tarımızın pərdəsi 22-dir, burada 35 pərdə var. 4 cürə səs var. Niyə məhz RATAR adlandırılmasına gəlincə Ramil dedi ki, RA adının ilk hərifləridir. Musiqi alətində ifanın səs gücləndiricilərin müşahidi ilə daha yaxşı alındığını deyən Ramil İskəndarovun sözlərinə görə, onun hazırlanmasına 4 ay vaxt və təqribən 2800 manata yaxın pul xərcləyib. Alətin hazırlanmasında özündən başqa 3 ustanın əməyi də var. Bir il ərzində fikrimi reallaşdırdım ki, belə olacaq. Bu alətin, belə deyim də, hazır olması üçün bir vərəq, bir qələmdən başladım. Vərəqi qoydum qabağıma, çəkdim ki, burada belə olacaq, burada belə olacaq. Və onu başladım, ustalarla getdim, danışdım, danışdıq. Sifdə biraz tərəddüd elədilər ki, bəlkə də alınmaz. Sonra mən də fikrimdə ciddi olaraq dedim ki, mən istəyirəm ki, alınmasa da bu işi görək. Və nəticə elə bilirəm ki, göz qabağında da çox gözəl alınır. Ramil İskəndərli bildirdi ki, gələcəkdə RATAR musiqi alətinə maraq artarsa, kütləvi şəkildə istehsal oluna bilər. Əkbər Əlizadə, Əjdər İbrahimov, İsmail Əmirli, ATV Xəbər.